İcbari tibbi sığorta çərçivəsində stasionar müalicə və təcili təxirə salınmaz tibbi yardım zamanı istifadə olunan dərman və tibbi sərf xidmətlər zərfi çərçivəsində təmin edilir. Bu barədə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyindən məlumat verilib. Bildirilib ki, tibb müəssisələrində ambulator tibbi yardım çərçivəsində göstərilən bir sıra tibbi xidmətlərdə istifadə edilən anesteziya xidməti, dərman təminatı və tibbi sərf xidmətlər zərfi ilə təminat alınır. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən Respublika Endokrinoloji Mərkəzində somatotrop hormonu çatışmazlığı diaqnozu qoyulan uşaqlar ödənişsiz müalicə olunur. Agentlik tərəfindən uşaqlar boy hormonu preparatı ilə təmin olunur. Somatotrop hormon çatışmazlığı diaqnozu laborator müayinə əsasında pediatr endokrinoloq tərəfindən qoyulur. Dərmanlar böyümə zonalarının bağlanmasına, yəni sümük yaşı qızlarda 14, oğlanlarda isə 16 yaşına qədər ödənişsiz verilir. Görülən işlərin nəticəsi olaraq boy hormonu çatışmazlığından əziyyət çəkən uşaqlarda boy artımı baş verir. Səhiyyə Nazirliyinin İnnovasiya və Təchizat Mərkəzi tərəfindən təchiz edilən dərman preparatlarını regional psixoloji yardım mərkəzlərinin fəaliyyət göstərdiyi müəssisələrdən və ya burada çalışan psixoloqların yönləndirdiyi tibb müəssisələrindən əldə etmək olar. Ambulator müalicə üçün həkim tərəfindən resept əsasında təyin olunan dərman vasitələri xidmətlər zərfinə daxil deyil. Gələcəkdə resept əsasında təyin olunan dərman vasitələrinin icbari tibbi sığorta çərçivəsində təminat alınması həyata keçirilərsə, bu barədə ictimaiyyətə ətraflı məlumat veriləcək deyə əlavə edilib.